Salam qardaşlar. Şərq Türkistan xəbər agentliyinin xəbərlər proqramında görüşənləri qızğın qarşı alırıq. Ən aldı bilən xəbərlərimizin qısqaca məzmunu ilə tanışıb çıxaylı. Xitay Hindistan çigrasında hərbi inşaat qurulışı davam qılmaqda. Xitay Xalq Azadlıq Armiyası generali Tayvan urşunun adil və qanunluq bulunduğunluğunu, Xitay xalqının qollaydığını, hətta qatnışdığını aytqan. Kornil oquğucusu məktəbdəki Yahudi oquğucularğa torunu təhdid salğanlıq üçün qolğa alınğan. Xitay Hindistan çigrasında hərbi inşaat qurulışı davam qılmaqda. Dumbur xəbər aparatının 28-ci oktyabr günündəki xəbərdə göstərilmişcə, 5 burjaylıq binanın 23-ci oktyabr elan qılğan illik dokladı Xitayın hərbi və bexəterlik tərəqqiyatı boyunca Xitay Hindistan, Tibet və Şərq Türkistan çigrasındakı əmli kontrol liniyasını boylab Hərbi uğurlaşdırış fəaliyyətlərini tiz sürətdə davamlaşdırğanlığı otturğa qoyulğan bulub, yeni doklad talaş tartışdıkı əmli kontrol liniyası boyudiki ul əsliyələrini küçəytişdə çıngdırılğanlığını ispatlıqan. Xitay qurğan hərbi əsliyələr yer astı saqlaş ambarları, yeni yol, tikuçar ayırplan, kövrük və ayırdırım qatarlıqlarını öz içəgə alıdıkən. Yani bir tərəfdən, Xitayın Botan rayonidagi talaş tartışdıkı yeni kəntlərdə ticaret başlanğanlığı otturğa qoyulğan. Onundan başqa yana 2020-ci il 6-cı ayda Galvan vadisida Xitay armiyası bilan Hindistan armiyası otturısıda yüz bergen chegara toqunışıdan kin, Xitay azadlıq armiyasının mövcudluğunu saqlaş üçün əmeli kontrol qılış liniyası boyudagi ul əsliyələr qurulışını küçəytişni tizlətib, yüz berişi mümkin bolğan uruşqa tayyarlıq qılğan. 2020-ci il Galvan vadisidagi toqunuş Şərq Türkistan Hindistan chegarasidagi Himalaya tog'i bo'yidagi ul əsliyələr qurilishini tizlitishga yol açqan. Toqunuş yuz bergandan buyon Xitayning Şərq Türkistan bilan Tibet o'rtasidagi 3488 kilometrlik amaliy kontrol liniyasidagi qurilishini tizlitayotganligini ko'rsatgan. Ul əsliyələr mablag'i amaliy kontrol qilish liniyasini bo'ylab tiz sur'atda oshgan. Xitay Xalq Azadlıq Armiyası generali Tayvan urşunun adil və qanunluq bulunduğunluğunu, Xitay xalqının qollaydığını, hətta qatnışdığını aytqan. Xəbər aptisi torunun 30-cı oktyabr günündəki xəbərinə qarğanda, General He Li Xitay dövlət axbaratı yer şəhəri vaqt gəzisinin ziyarətini qəbul qılğanda, Xitay hökuməti Tayvan məsələsini həll qilish üçün güc işlətməyə məcburlanğan. Bu birlikə gətiriş urşu, Xitay xalqı qollayan və qatnışdığan adil və qanunluq urşu. Şundaqla çat elnin arılışını bastırış deyini boludu degen. O, yılda bir qetim ötküzüldüğün 29-cı oktyabrdan 31-cı oktyabrgiçe davamlaşkan dünyanın arkaysi caylardaki müdafiye emeldarları, diplomatlar ve mutakassislar katnaşkan Beycan'ın coğrafilik siyasetki bolgan köz karşını ortaklaşılgan 10-cı növetlik Beycan Şanşan Mumbiri'de söz kılıp, Tayvange kılındıgan ucumdan adil ve kanunluk ikerlikini, Birleşme Kumandanın yetekçilikideki uruşta batırlaca can kılıp, İntayın az çıkın bilen vətənni tuluq birlikke keltürüşüne əməlgi aşırdığanlıqını eytqan. Xitay Mərkizi Hərbi İşlər Komitetinin muavin reisi Can Yüşya 30-cı oktyabr günü yığınğa qatnaşqan. Xitay Kompartisi hakimiyyət yürgüzgəndin bu yanqı 70 neçi yıl mabeynide başqırıp baxmağan Tayvanni özünün bir qısmı dəb kelgən. Beijing Tayvanning çoğun quruqluq bilen birleşişini axırqi siyasi nişanı dəb qarısımı Tayvandiki kişiler resmi müstakillikini qollaydığanlıqını Yaki hazırqi halatni saqlashni otturğa qo'ygan. Tayvan ammivi fikr fondi jamiyatining yaqinqi raisnash natijasiga qaraganda 48.9% tayvanlik rasmiy milliy mustaqillikni qo'lga keltirishni qo'llaydi ekan. 26.9% tayvanlik hazırqi halatni saqlab qolishni, 11.8% tayvanlik Xitoy bilan birlashishni qo'llaydi ekan. Mazkur general pensiyaga chiqqan yuqori darajalik katibash. U oxirgi qatam Xitoy harbiy fanlar akademiyasining muavin boshlig'i bo'lgandan keyin aktivlik bilan iste'fo bergan. U ilgirmo Tayvan haqida mushinga o'xshash so'zlarni ko'p qilgan. Beijing bu yilqi munbarga Amerika, Birlashgan Davlatlar tashkiloti, Rossiya, Saudiya Arabiston, Iran, Singapur va Shimoliy Koreya qatorliq 90 davlat vakillarining qatnashganligini aytgan. Garchi Amerika amaldorlari ishtirok qilayotgan bo'lsa-mu Amerika Xitay harbiy almashtirishga berilgan bahada Davlat mudofaa ministeri Ostinning yo'qligidan afsusdaligini aytgan. U Washingtonni ikki taraflik munosabatga buzg'unchilik qildi deb aytib, Amerikaning Tayvanni qo'llashini navbatdagi qiyinchiliklarning asosliq sabablarining biri deb ko'rsatgan. U yana Xitay yer shari televiziya to'ri CGTNning ziyoratini qabul qilib, Amerika chuqum Xitayning ichki ishlariga daxl ta'rif qiladigan Ve Xitayın yadroluk menfaatiga ziyan yetkizilgan her qanday harakatni qat'iy tuzatish kerak degan.
Merkezi Erbi İşler Komitetinin Muavin Reisi General Can Yuşya Münberde söz kılıp, Azatlık Armiya Tayvan'ın müstakillikini ilgir sürüş hareketlerine rayım kılmaydı degen. Kornil okuğucusu mektepteki Yahudi okuğucularga torunu tähdit salgalık üçün kolga ilingan. Amerika Koşmiş Ştatları New York Şimalı Rayne Adukatlar Şıxansı torunun 31. Oktyabr günündeki haberge karganda Kornil Üniversitesi'nin 21 yaşlıq okuğucusu New York'nın Pittsford şehrinden Patrick Day başkalarını yaralandırış ve öldürüş tähdidi işletkenlik üçün Federatif Cinayi İşler Arzı boyunca kolga ilingan. Bu bayanatını Amerika Adukati Carla B. Feldman ilan kılgan. Arznamede Day'nin münaziri torbitinin Kornil bölgeye mektep oylısı da körgen herkandak bir Yahudi erini bıçaklaş ve kekirdikini kesiş, Yahudi ayalarına baskıncılık kılış ve kıyadın taşlaş, Yahudi buaklarının beşini kesiş ve Kornil Yahudila merkezinin yanına caylaşkan Kornil Üniversitesi'nin tamakhanısı ve okuçlarını turalgı bilen təmin edilen cayga ok etiş arqılıq Yahudilani öltürüşke çakırgan tähdit yazmalarını yazgan. Bu fakat ayıplaş bulup, cinayeti ispatlanan kadar günahsız dep karıldıken. Cinayeti ispatlansa, en yukarı bolganda 5 yıl türmede yetiş cezası, 250 bin dolar cerimane ve 3 yıl nazaret kılış cezası verildiken. New York'nın şimalıdaki teptiş mahkemesi, Adliye Ministerliğinin terörlüğe karıştırış bölümü bilen birlikte bu deloni işlemekteyken. Şahsi intikam ve kısas gibi kişilik köreşke çetildiğin bir yolga kadem ilişte ölümlü hesap kitabının en beşiği keltürüp iş başlaş, akırlı bir iş iken. Vatan müstakillik erkisinden ibaret şahsi ve kollektiften alkıgan bir davağa kadem ilişte bunu dikkat gelip kadem iliş. Her kaçan ideyada tayarlık buluş netçi yüz əssi muhim. Elbette, bu menden elip etkanda, galiba kılganda kısasını mu, intikamını mu, ten ada kılgılı bulunduğun bundak bir yolga kirişte ölümnün her kaçan duç giliş mümkünçilikege ege birinci ötkel. Yüzleşiş mukarar boğan çoğun sınak hikayelikini hesap elip durup, dava sepege kadem iliş akalli savattır. Şundakla, müstakillik erkete de aldın idrak kılışkı tegişlik, idevi tayarlık ve salayet hazırlaşkı tegişlik avalkı şartlar cümlesi dündür. Burhan Muhammed'nin naehlilik ve salayetsizlik sırtmaklarda boğuluatkan müstakillik görüşü namlıq makalısından elindi. Bugünkü haberlerimiz müşerde ahırlaştı. Bizge vaqt ayrığını ulaştın, köpten köp rahmat. Kiler kıtım programımızda görüşkice Allah'a amanet boğaysınlar.